Əmrah, hal-hazırda cəmiyyətimizdə ədəbiyyata, kitaba olan maraq səncə niyə azdır? O vaxtı rəhmətli Üzeyir Hacıbəyovdan soruşublar ki, niyə bizdən yaxşı bəstəkar, yaxşı rejissor, yaxşı belə deyim, rəssam çıxmır, amma başqa dövlətlərdən, Avropa dövlətlərindən çıxır. Üzeyir bəy orada demişdi ki, nəyə daha çox bazar yaradırlarsa, o mühitdən də həmin şey çıxır. Məsələn, Qafqazda əlbəttə ki, üstünlük, Qafqazda belə deyək, nəyə bazar yaradılmışdı? Qoçuluq, belə deyək də, lotuluq, bu tip şeylər, yəni sözündən dönməyən, baş kəsən, qan tökən bu tip şeylər Qafqaz xalqları üçün bir növ qürur idi. Əsasən onunla fəxr edirdilər. Amma incəsənət sahəsində təəssüf ki, geri qalırlar. Bizdə də ədəbiyyata olan maraq həqiqətən gündən-günə azalır. Yəni kitaba sevgi aşılamaq mən bundan əvvəlki videolarımda da bildirmişdim ki, uşaqlıqdan başlayır. Yəni uşaq valideynlərini oxuyan görməlidir, əllərində kitab görməlidir. Uşaq öz valideynlərinin sağlam həyat tərzi yaşadığını görməlidir. Onun oturub durduğu insanlarla münasibətini görməlidir. Hər şey ümumiyyətlə tərbiyənin üzərində qurulur. Düzgün tərbiyə olandan sonra yavaş-yavaş ona səmt, istiqamət vermək olur. Ədəbiyyatı da sevdirmək olar, fizikanı da, riyaziyyatı da, ümumiyyətlə elmi uşağa sevdirmək olar. Təbliğat ailədən başqa məktəblərdə, iş yerlərində, xüsusilə də medialarda, sosial mediada, TV kanallarda ədəbi verilişlər təşkil olunmalıdır. Məsələn, o gün bir kitabı şərh etdim. Əlfi Qasımov, Adilənin taleyi. Əlfi Qasımov əslində ASTV-də o vaxtı bir kanalımız olub. Orada Kitablar Aləmi adlı bir veriliş olub, təsəvvür edin. O verilişin aparıcısı olub. Kitablar Aləmi. Yəni gözəlliyə baxın da, kitablardan söhbət gedir hələ o vaxtı. Yaxşı, indi niyə yoxdur o verilişlərdən? Niyə kitablar haqqında danışılmır, kitabların təbliğatı getmir? Nəyə görə Azərbaycanın yazıçısı çətin vəziyyətdə yaşayır? Niyə ümumiyyətlə hər hansı bir sənət sahəsində çalışan bir insan ac olmamalıdır? Hər bir sənət sahibi yaxşı pul əldə edəndə istər-istəməz sənətinə də hörmətlə yanaşır və onun öz sənəti ilə məşğul olmağına, öz hobbiləri ilə məşğul olmağına vaxtı da çox qalır. Səhv eləmirəmsə Remark demişdi. Pul insana xoşbəxt olmaqdan ötürü vaxt qazandırır. Əslində insanın pulu çox olanda o xoşbəxt olmaqdan da yaxşı vaxt qazanır. Mən istəyərdim ki, Azərbaycanın bəstəkarı da yaxşı yaşasın, rəssamı da yaxşı yaşasın və ümumilikdə Azərbaycan xalqının yaxşı yaşamasından ötürü bizim mədəniyyətimiz və incəsənətimiz inkişaf eləməlidir.